Bilin uşaqlar, bu çox isti bir yay günü idi. Günəş səmada gülümsəyir, amma hər yeri o qədər qızdırırdı ki, bax, bu da Əhməddir. Əhməd parkda öz sevimli topu ilə oynayırdı. Topu diyirlənib bir kolun altında dayandı. Əhməd topunu götürmək istəyəndə orada nəsə gördü. Bu, balaca, sarı bir pişik idi. Amma pişik heç tərpənmirdi. Çox yorğun və halsız görünürdü. Miyav deməyə belə gücü yox idi. Əhməd dərhal başa düşdü. Hava çox isti idi və yazıq pişik susamışdı. Elə bu an Əhmədin yadına babasının dediyi o gözəl sözlər düşdü. Sevgili Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bizə öyrətmişdi ki, yer üzündə olan bütün canlılara mərhəmət göstərməliyik. Əhməd vaxt itirmədi. Mən ona kömək etməliyəm, dedi. Tez su bulağına qaçdı. Su qabını su ilə doldurdu və diqqətlə pişiyin yanına gətirdi. Balaca pişik suyu görən kimi yavaşca başını qaldırdı. O, suyu necə də həvəslə içirdi. Sanki çox sağ ol deyirdi. Pişik suyu içib bitirəndə artıq daha güclü görünürdü. Hətta minnətdarlıqla Əhmədə baxdı. Əhmədin ürəyi sevinclə dolmuşdu. O, Allahın yaratdığı kiçik bir dosta kömək etmişdi. Əhməd başa düşdü ki, mərhəmət etmək insanın qəlbini isidən ən gözəl hissdir. O, bugün balaca bir qəhrəman olmuşdu.